Show News-a baxırsınız. İlk olaraq sizə ən maraqlı xəbərlərin xəbər turunu təqdim edirik. Müğənni Şəbnəm Qəhrəmanovanın başına xoşa gəlməz hadisə gəlib. Sənətçi çıxış etdiyi səhnədə ifasını bitirdikdən sonra səhnəni tərk etmək istəyərkən yıxılıb. Həmin hadisə an-ban kameraların yaddaşına həkk olub. Müğənninin güclü zədə aldığı və xəstəxanada yatdığı deyilir. Məsələ ilə bağlı Show News Şəbnəm Qəhrəmanova ilə əlaqə saxlayıb. O, vəziyyətinin hazırda normal olduğunu bildirib. Hamıya çox sağ ol deyirəm. Çox yaxşıyam. Şükür ki, ayağımda elə bir problem yoxdur. Sadəcə əzilmə var. Ayağım şişmişdir, sağda alındır. Narahat olan, hamıya təşəkkür edirəm, dua edirəm. Mən çox zəng edənlərə hamıya təşəkkür edirəm. Sevmənlər də oldu, onlara da xüsusi təşəkkür edirəm. Bu, hər bir insan başına gələ bilər. Hər bir xan tüflü giyinir, qabiyyət giyinir. Ona görə də düşünürəm ki, heç kimə bilmək lazım deyil. Hər şey yaxşıdır, hər şey gözəldir. İnşallah ki, bu gündən deməyim, bir iki günə artıq mən də yenidən həmin qabiyyət giyinəcəm. Onu təşəkkür edirəm.